hər şeyə əla deyirik. Adına bağlı olan hər şeyə əla deyirik. Anadır bizlər üçün Həzrəti Zəhra deyirik. Ona əla deyirik. Alilərin rahi ona. Yetirib ali məqam ərşidə Allahı ona. Başımın tacı deyib Kərbəla şahı ona. Necə səslərdir onu Zeynəb-i Kübra deyirik. Anadır bizlər üçün Həzrəti Zəhra deyirik. Anamız diqqət alıb Fatımə-i Zəhradan. Anamız diqqət alıb Fatımə-i Zəhradan. Anamız qiymət alıb Fatımə-i Zəhradan. Çox ana ibrət alıb Fatımə-i Zəhradan. Analıq borcun edib həqq ilə icra deyirik. Anadır bizlər üçün Həzrəti Zəhra deyirik. Dedi həqqin sözünü, töhmətə tuş gəldi anam. Səbəbi həqdən uzaq ümmətə tuş gəldi anam. Fani dünyada əgər zillətə tuş gəldi anam. Dağılıb parçalanan məhv olan dünya deyirik. Anadır bizlər üçün Həzrəti Zəhra deyirik. Fani dünyada yaşa, Fatimə eşqi ilə çalış. Anamız Fatimədən hər sözü eşqi ilə danış. Biləsən ki, yanacaqsan onun eşqi ilə alış. Gətirlər eşqi onun ömrü və məna deyirik. Anadır bizlər üçün Həzrəti Zəhra deyirik. Nahida, oldu əyam kimliyi yəqin sənə də. Sən onu tərif edə, dostuna da, düşmənə də. Nə qədər tərif edək, biz onu azdır yenə də. Fatimə şəni üçün bir dənə misra deyirik. Anadır bizlər üçün Həzrəti Zəhra deyirik. Maşallah, maşallah.